Azərbaycan Moskvada qəbul edilən humanitar ateşkəs razılaşmasına sadiqdir. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev deyib. O bildirib ki, görünən odur. Ateşkəs razılaşmasından sonra Ermənistan sivil əhalini hədəf almaqda davam edib. Ermənistan buna münaqişəni getdikcə daha da gərginləşdirir. Ermənistan Moskvada qəbul edilən humanitar ateşkəs razılaşmasına əməl etmir və Azərbaycana qarşı təxribatı davam etdirir. Hikmət Hacıyev deyib ki, Ermənistana qarşı beynəlxalq istimaiyyət tərəfindən kifayət qədər təzyiq yoxdur. Azərbaycan öz əhalisinin təhlükəsizliyini qorumaq üçün beynəlxalq hüquq çərçivəsində qabaqlayıcı addımlar atacaq. Ermənistan Azərbaycanın işğal olmuş ərazilərindən öz qoşunlarını çıxarmalıdır. Yalnız bu halda münaqişə sülh yolu ilə öz həllini tapacaq. Azərbaycanın mülki əhalisinə qarşı olan raket hücumları Ermənistanın hazırki rəhbərliyinin 1992-ci ilin fevralı Xocalıda müharibə cinayətləri törətmiş xələflərindən fərqlənmədiyini göstərir.